Uşaq vaxtı qaranlıq otaqdan qorxurduq. İndi isə bilinməməkdən, birinin bizi anlayışsızlıq qaranlığında buraxmağından qorxuruq. Uşaq vaxtı anamızın bizi bağçada qoyub qayıtmayacağından qorxurduq. İndi tərk edilməkdən qorxuruq. Biri getsə, bir daha geri gəlməz deyə içimiz titrəyir. Onda dostumuz oyuna bizi dəvət eləməyəndə inciyirdik. İndi birinin həyatında artıq yerimizin qalmadığını hiss eləməkdən qorxuruq. O vaxtlar sinifdə müəllim adımızı çəkəndə səhv danışmaqdan qorxurduq. İndi düz danışsaq da yenə yanlış başa düşülməkdən qorxuruq. Uşaq vaxtı evdə işıqlar sönəndə gizlənirdik. İndi öz içimizdəki qaranlıqdan qaçırıq. Uşaq vaxtı böyümək istəyirdik. İndi isə böyüdük, amma o uşağı itirdik. O içimizdə hələ də var. Sadəcə indi səsini çıxarmağa utanır. Bəlkə də böyümək heç kimə çevrilmək deyil. Sadəcə o uşağı qucaqlayıb deməkdir. Bax, qorxdun ha, amma keçdi. İndi səni mən qoruyuram.